tozcuqların ortaya çıxması ilə allergik xəstəliklərdə artım müşahidə olunur. Evdə qurudulmuş geyimlər də bu xəstəliklərə səbəb olur. Mütəxəssislər yazın gəlişi ilə allergik xəstəliklər barədə xəbərdarlıq edib. Doktor Hikmət Yurdakul deyib ki, yuduğunuz paltarları açıq havada qurutmayın. Havada uçan tozcuqlar paltarlarınıza yapışıb geyindiyiniz zaman allergiyanızı tətikləyə bilər. Həmçinin doktor mövsümi olaraq artan yaz allergiyası haqqında məlumat verib. Polen allergiyası nın daha çox irsi allergik xəstəlik olduğunu diqqət çəkən yurdakül bu müddət ərzində orqanizm zərərsiz olan bir maddəyə qarşı həddindən artıq müdafiə reaksiyası göstərir. Ən çox görülən simptomları isə burunda qaşınma, axıntı və ya tıxanma, asqırma, qaşınma və ya sulu gözlər, damaqda, burunda və ya qulaqda qaşınma. Polen allergiyası zamanla allergik astmaya çevrilə bilər deyə doktor vurğulayıb.